Bu gün Azərbaycan tələbə gününü qeyd edir. İkinci Qarabağ müharibəsi Bakı üçün görməmiş hərbi uğura çevrildi. Bəcə ona görə yox ki, cəmi 44 gün ərzində Ermənistan ordusu tam məğlubiyyətə uğradı və İrəvan təslim olmağa məcbur oldu. Bu müasir hərbi qarşıdurmada bütün gələcək tendensiyaları öncədən müəyyən edən pilotsuz təyyarələrin kütləvi istifadəsi ilə ilk müharibə idi. Konkret haz məlumat verir ki, bunu Rusiyalı politoloq İqor Kroçenko bildirib. Dəsmə olaraq təqdim olunan Tonoyan doktrinası çərçivəsində İrəvan Azərbaycanın işğal etdiyi tor baqları azad etmək cəhdlərinin yeni ərazi itkilərinə səbəb olacağını, Erməni tanklarının Bakıya daxil olacağını, Ermənistan qüvvələrinin raket birləşmələrinin Azərbaycanın mühüm infrastruktur obyektlərinə, o cümlədən neft obyektlərinə və qaz kəmərlərinə zərbələr endirəcəyini bəyan etmişdi. İşin yan indi belə yumşaqdı, amma onun Şuşada necə köçəri rəqs etdiyini və millətçilik təbəssümünü nümayiş etdirdiyini hamı xatırlayır, baxmayaraq ki, sonradan bu dişləri Azərbaycan cəmi 44 gündə çıxartdı üsülə qeyd edə ki, hərbi əməliyyatlarda bəzi saqqallı separatçı dəstələr deyil, Nizami Ermənistan ordusu iştirak edib. Ermənistan ən son silah sistemlərindən fəal şəkildə istifadə edərək Bakını əks hücum dəmir yumruq əməliyyatını dayandırmağa məcbur etmək üçün Azərbaycanın dinc şəhərlərinə raket hücumları həyata keçirdi, ancaq bu nəticəsiz qaldı. Bu hərbiğəni ən yaxşı strateji təfəkkürə malik olan, ordusu daha hazırlıqlı və təçriz edilmiş, daha motivasiyalı və qələbəyə yönəmiş şəxs qazanar. 2000 20-ci ilin sentyabr-noyabr aylarında baş verən hadisələr fonunda təzad. Bir tərəfdən Azərbaycanın hərbi komissarlığında böyük könüllü növbələri, başqa tərəfdən isə 10-dən çox erməni fərari Ermənistan uzun illər ərzində özünü Cənubi Qafqazda Rusiyanın forkosu kimi aparıb. Bundan hərçür bonduslar və nemətlər götürüb, amma əslında indi hər şey olduğu kimidir. Sadəcə maskalar atılıb. Başinyanın siyasətini Ermənistan vətəndaşlarının əksəriyyəti dəstəkləyir. Bu onların şublu seçimidir. Ermənistan Faktiki olaraq Rusiyaya dost olmayan, Qərb inxeyinə seçim etmiş dövlətdir. Qeyrmanistan Cənubi Qafqaz Moldovasıdır, o bildirib.